Əlilliyi olan şəxslərin hüquqları haqqda qanuna 30 dəyişiklik təklif olunub. Həmin dəyişikliklər Milli Məclisin iki oxunuşunda müzakirə olunub və növbəti iclasda son üçüncü oxunuşda layihənin qəbul olunacağı gözlənilir. Əsas dəyişikliklərdən biri odur ki, əlilliyin qiymətləndirilməsi yeni meyarlarla həyata keçiriləcək. Yəni, əvvəllər əlillik qruplar şəklində qiymətləndirilirdisə, artıq orqanizmin funksiyasının pozulma dərəcəsinə uyğun olaraq 30-100 aralığında faiz dərəcələrlə müəyyənləşdiriləcək. Əgər bir neçə orqanın funksiyası pozulubsa, ən çox funksiyası pozulan orqanın pozulma faizi maksimum götürüləcək, tutaq ki, 40% götürüləcək, misal üçün deyirəm. Digər orqanların funksiyasının pozulmasısa 10% onun üstünə əlavə gələcəkdir. Tutaq ki, iki xəstə var, eyni xəstədir, hər ikisində görməsində problem var. Bunun birinə 30% yaxud da 40%, digərinin görmə probleminden başka bir problemi de varsa, onda əlavə 10% da onun üstüne gelecek. Yani burada hem diferansiyallaşma mümkün olur, hem de gelecekte bunların pensiya təminatında daha da yaxşılaşma olacaktır. Bəzi bizim həmkarlarımızı narahat edilen bir mesele vardı ki, bu yeni faizlere keçende vətəndaşlarımızın pensiyasında azalma olmayacak. Hayır, heç bir azalma olmayacak. Əksinə artımlar olacaktır. O diferansiyallaşmaya göre artımlar olacaktır. Bu sosial müdafiəni gücləndirən bir addımdır. Eyni zamanda 50-in ekspertizasında yol verilən bəzi negatif hallar var indi, hər birimiz onun şahidiyik. Onların tamamilə aradan qaldırılmasına, bu problemin köklü surətdə həll olunmasına gətirib çıxaracaqdır. 800-ə yaxın xəstəliklərin və bunların müxtəlif modifikasiyasından ibarət meyarlar hazırlanıb. Yəni, hansı xəstəlik zamanı orqanizm neçə faiz funksiyasını itirirsə, o faizlər şəklində qiymətləndiriləcək. Bütün bu meyarlar isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin saytında cəmiyyətə açıq formada olacaq. Qısası, hər bir vətəndaş artıq onun xəstəlik diaqnozu müəyyən edildikdən sonra bu sayt vasitəsilə öz əlillik faizlərini müəyyən edə biləcək. Musa Quliyev qeyd etdi ki, bu yeni meyarlar şəffaflığın təmin olunmasında mühüm rol oynayacaq. Digər bir dəyişiklik isə ondan ibarətdir ki, bəzən əlilliyin təyin olunması aylarla vaxt aparırdı. Ancaq yeni meyarlara əsasən bu müddət 10 günə qədər azaldılıb. Yəni, vətəndaşın sənədi Tibbi Sosial Ekspert Komissiyasına elektron qaydada göndərilənlən 10 gün ərzində komissiya onu qiymətləndirməlidir və qərarını verməlidir. Əgər əlavə bir tibbi müayinəyə, instrumental müayinəyə ehtiyac varsa, daha bu 5 gün uzadılacaqdır. Yəni 15 iş günü ərzində konkret qərar veriləcəkdir. Başqa bir çox mühüm dəyişiklik ondan ibarətdir ki, təkrar əlilliyi üçün müraciət edən və müddəti bitirmiş vətəndaşlara 6 ay ərzində onun əlillik müddəti geriyə hesablana biləcəkdir. Yəni bu nədir? İndiki qanunvericiliyə görə əlillik müddəti bitəndən sonra müraciət edibsə vətəndaş, ona yalnız bir ay müddətində onun itirilmiş müddət üçün pensiyası bərpa olunur. İndi isə 6 aya qədər o itirilmiş müddətdə pensiyası bərpa olunacaq ki, bu da vətəndaşlarımızın sosial müdafiəsini yaxşılaşdıran bir addımdır. Qeyd edək ki, bütün bu dəyişikliklər qanun qəbul olunan andan etibarən qüvvəyə minəcək.